Tarixi zəfər və suverenliyimizin tam bərpası ilə Azərbaycanda bütün sahələrdə yeni reallıqlar yarandı. Artıq xarici siyasət istiqamətləri də dəyişib. Bundan sonra da Azərbaycan iki tərəfli formatda qarşılıqlı hörmət əsasında istənilən ölkə ilə əməkdaşlığa hazırdır. Prezident İlham Əliyev bunun yeganə şərtini açıqladı. Azərbaycan diktə yolunu itham, qaralama metodlarını heç vaxt qəbul etməyəcək. Bizimlə iki tərəfli formatda, qarşılıqlı hörmət əsasında kim əməkdaşlıq eləmək istəyirsə, biz iki qat əməkdaşlıq edəcəyik. Amma əgər kimsə hesab edir ki, bizə gəlib nəsə diktə edəcək, yaxud da ki, bizi əsasız olaraq ittiham edəcək, ya da ki, hansısa vasitələrlə bizi qaralayacaq və sanki heç nə olmamış kimi bu ölkələrlə biz dostluq edəcək, bu səhv təsəvvürdür. Bu olmayacaq. Azərbaycan artıq çoxdan dünyada özünü ləyaqətli və qürurlu dövlət kimi təsdiqləyib. Tarixi zəfər və suverenliyimizin tam bərpasından sonra xarici siyasətimizdə də yeni reallıqlar yaranıb. COP29-un Azərbaycanda keçirilməsinə 200-ə yaxın ölkənin dəstəyi beynəlxalq nüfuzumuzu, dünyadakı bugünkü mövqeyimizi göstərən vacib faktordur. COP29-un mən düşünürəm ki, Azərbaycana keçirilməsi o deməkdir ki, Azərbaycan artıq gələcəyə baxır. Azərbaycan tək regional deyil, qlobal problemlərin həllində də ön sıralardadır və Azərbaycan COP29-a ev sahibliyi etməklə dünya dövlətlərini məhz iqlim dəyişiklikləri ilə bağlı həmrəyliyə çağırmış olacaqdır. Azərbaycan bugünə qədər həyata keçirdiyi balanslaşdırılmış siyasəti indi daha rahat şəkildə reallaşdırmaqdadır və qonşularımızla biz çox yaxşı münasibətlər qururuq. Azərbaycan milli maraqlara söykənən xarici siyasəti ilə dünyada və regionda təhlükəsizliyin təmin olunmasında maraqlıdır. Bugün bütün qitələrdə dostlarımızın sayı artır. Vaxtı ilə mövcud olmadığımız bölgələrdə çox ciddi təmaslar qurulur, müxtəlif sahələrdə əməkdaşlıq üçün yeni imkanlar yaranır. Çox ağır və çətin vəziyyətdə olan bir çox dövlətlərə Azərbaycan öz dəstəyini nümayiş etdirdi və bu günlərində Azərbaycan harda ehtiyac yaranırsa ora mütləq humanitar yardımlar göstərir. Azərbaycan xarici siyasətinin qurulmasının əsas qayəsi, əsas məqsədi məhz Azərbaycanın milli təhlükəsinin qorunub saxlanması, Azərbaycanın dostlarının sayının artırılması və Azərbaycan vətəndaşlarının sosial rifahının yaxşılaşdırılması. Bu baxımdan da biz xarici siyasətdə artıq daha müstəqilik. Beləliklə, Azərbaycanın xarici siyasətində də yeni mərhələ başlayır. Ölkəmiz müstəqil, prinsipial xarici siyasəti ilə bundan sonra da beynəlxalq arenanın ən fəal və mühüm aktorlarından biri olmağa hədəfləyir. Ülkər Əliyeva, Elvin Muradov, Ağcəl Əsgərli, ATV Xəbər.